Tədbir dövlət himnimizin səsləndirilməsi və şəhidlərin xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlayıb. Azərbaycan Respublikasının İqtisadiyyat Naziri Mikayıl Cabbarov video müraciət edərək tədbir iştirakçılarını salamlayıb. Nazir sahibkarları işğaldan azad edilmiş ərazilərdəki sənaye parklarında biznes qurmağa dəvət edib. Tədbirdə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Vəldiciyə çıxış edənlər, ölkəmizdə bazar münasibətləri prinsipləri əsasında iqtisadiyyatın, o cümlədən, özəl sektorun formalaşması və inkişafında ulu öndərin rolu, bu siyasətin Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə uğurla davam etdirilməsi, özəl sektorun inkişafı, sahibkarların sosial rifah və məşğulluqlar rolu, kiçik və orta biznesin inkişafının prioritetliyi, dövlət özəl dialoqunun əhəmiyyəti barədə məlumat veriblər. Tədbirdə sahibkarlığın inkişafına və Azərbaycan Sahibkarlar Konfederasiyasının 25 illiyinə dair filmlər nümayiş olunub, dövlət özəl dialoqunun inkişafına verdiyi tövfiyə görə bir qrup sahibkar mükafatlandırılıb. Azərbaycanda sahibkarlığı olan qayğı gündən-günə artır, uğurlarımız gündən-günə artır. Şəraitimiz, deyək ki, çox üstün bir səviyyədədir. Biz istədiyimiz, deyək ki, səviyyədə, istədiyimiz partnyorlarla çalışa bilirik. Biz istədiyimiz, deyək ki, yönümdə öz layihələrimizi inkişaf elətdirə bilirik. Mən qadın sahibkar kimi başqa qadınlara, başqa vətəndaşlara səslənirəm ki, kim Azərbaycanda öz biznesini qurmaq istəyir, hər hansı bir xarici təşkilat Azərbaycana öz sərmayəsini yatırmaq istəyir, bu gün dünya arenasında Azərbaycan kimi mümbit biznes mühiti olan ölkələr barmaqla sayılar və biz bununla təbii ki, qürur duyuruq. Naxçıvan Muxtar Respublikasında bildiyiniz kimi, əlbəttə ki, ilk növbədə emal olunan sahələrdir. Bu kənd təsərrüfatı sahəsidir. Əlbəttə ki, orada Türkiyə Respublikası ilə sərhəddi və biz onu nəzərə alaraq sahibkarlar məhz kənd təsərrüfatı sahəsinə investisiyalar eləmək istəyir. Xüsusilə son dönəmdə yaşıl enerji, bildiyiniz kimi orada yaşıl enerji sahəsində xüsusilə xaricdən bir çox yatırımlar gözlənilir və bildiyiniz kimi keçən il biz orada böyük İqtisadiyyat Nazirinin iştirakı ilə böyük bir dərmi masa keçirilmişdir sahibkarların iştirakı ilə və orada xüsusi bütün layihələr toplanır və əlbəttə ki, gələcəkdə bu layihələr nəzərdən keçirilərək, prioritet sahələr seçilərək yönələcək lazımı yerlərim. Naxçıvan Muxtar Respublikasında da sahibkarlıq inkişaf edib və mən deyərəm, indi yeni bir mərhələyə qədəm qoyub və inkişaf dövrü başlayıb. Həm sənayədə, kənd təsərrüfatında, bütün sektorlarda inkişaf davamlı gedir. Və mən inanıram ki, biz növbəti illərdə ölkənin iqtisadi inkişafında çox böyük faydalar görəcəyik və bunun İçərisində də Muxtar Respublikanın və özəlliklə bu Zəngəzur dəhlizinin açılışından sonra mən düşünürəm ki, Muxtar Respublikada iqtisadiyyat daha güclü inkişaf edəcək və o da eyni zamanda özü ilə bərabər sahibkarlığın inkişafını gətirəcək. Rahim Əkrəmoğlu, Elşad Heydərov, NTV Xəbər, Bakı.